övladım qəzaya düşmüşdü, avto qəzaya düşmüşdü. Kaş heç o qəzadan sağ çıxmayaydı. Bir ananın oğluna bunu demək, gör nə qədər yandırıb ey bu ananı. Qazan xanım düşməni qıpçaq məlik bir elin, obanın, varın, dövlətin, əhalisini aparanda qıpçaq məlik orada bir məsələ deyir ki, xahişiniz nədir Qazan xan? Deyir, xahiş edirəm, bilirəm ki, verməyəcəksən. Mənim orada 70 yaşlı beli bükük anamı qaldı. Anamız da övladlarını dünyaya gətirəndə bir vaxt fəxr edirdi ki, 3 övladım dünyaya gəldi. Sənin adın Yusifdir, anam dedi. Yusif, sən bir ananın ayağına bax. Bax ananın ayağına. Sən bir cüt ayaqqabı alıb ananın ayağına niyə geyindirmirsən? Səndən tapa bilərəm yüzünü. Atamı, anamı tapa bilmərəm. Ağzına gələn deyir. Sənə? Heç demək ki, anadır, qonşudur. Neyinirəm mən olaraq? Yaxşını tapmaq çox çətindir. Bir söz soruşum anadan. Subay vaxtında oğlun evlənməmiş, sənə belə idi məhəbbəti? Yox. Evlənəndən sonra dəyişdə. Və salam da. O oğlum ki, mənə deyir, əl qaldırıb, ey. Mən o günü gözləyirəm ki, onun da övladları ona əl qaldırsınlar. Bu insanlığın faciəsidir.